Okay, Google. Kondisioneri kim ixtira edib? Yayın cırhacırında kondisionerin soyutduğu sərin otağa girərkən bu cihazı ixtira edənə qəlbimizdə təşəkkür edirik. Əsrlər boyu insanlar otağı soyutmağın, havalandırmağın yollarını axtarırdılar. Yayda daha sərin olan yerlərə köçür, yerin altında sərin otaqlar tikir və bir çox müxtəlif üsullara əl atırdılar. Leonardo da Vinci'nin varlı bir zadəganın həyat yoldaşının otağını sərinlətmək üçün ixtira etdiyi və su ilə çalışan xüsusi qurğunu indiki kondisionerlərin əcdadı hesab etmək olar. Kondisionerin özünü ixtira etməkdə o qədər də uğurlu olmayan, əslən fransız Jean Chabannes'in cəhdləri boşa çıxsa da, sözün özü 1815-ci ildə onun sayəsində meydana gəlib. İnsanlar üçün bu məşhur ixtira 1902-ci ildə baş tutdu. İndi sərin otağa daxil olarkən kimi minnətdarlıqla yada salacağınızı biləcəksiniz. Bu Willis Carrier-dir. Məhz Willis Carrier ilk sərinləşdirici aparatı ixtira etdi. Həmin aparat insanlar yox, nəşriyyat üçün nəzərdə tutulmuş cihaz idi. Rütubətin çox olmasına görə çap edilən materialların keyfiyyəti aşağı düşürdü. Bu səbəbdən də məkanı sərinlətmək mütləq idi. Açığı bu ixtira fəhlələrin komfortu üçün nəzərdə tutulmamışdı. 1929-cu ildə isə General Motors'un ilk otaq sərinlədən kondisioneri buraxıldı. O, indiki split sistemlərinin əcdadı hesab edilir. Kondisionerin ixtirasından sonra Amerikanın yerli istehsalçıları uzun illər liderliyi əldə saxladılar. 60-cı illərdə isə Yaponlar işə qarışdı. Onların ixtiraları sayəsində kondisioner həm isti, həm də soyuq hava verə bilirdi. Maraqlı faktlardan biri də odur ki, keçmiş Sovet Respublikaları arasında ilk kondisioner zavodu 1975-ci ildə məhz Bakıda tikilib. İldə 500 min kondisioner istehsal edilən zavod xaricə də məhsul satırdı. Çin, Kuba, İran, Misir, Avstriya onun əsas alıcıları idi.